Azərbaycan prezidenti İlham Əliyev martın 11-də Dünya Bankının Cənubi Qafqaz regionu üzrə direktoru Henri Kerali'nin başçılıq etdiyi nümayəndə heyətini qəbul etdi. Henri Kerali Azərbaycanda həyata keçirilən iqtisadi inkişaf tədbirlərini, əhalinin rifah halının yaxşılaşdırılması istiqamətində görülən işləri yüksək qiymətləndirdi. O, Dünya Bankı ilə ölkəmiz arasında əməkdaşlığın razılıq doğurduğunu bildirdi. Son illər Azərbaycanda uğurlu iqtisadi inkişafa nail olunduğunu vurğulayan prezident İlham Əliyev, hazırda ölkəmizdə yeni 5 illik iqtisadi inkişaf proqramının təsdiq edir lin və həmin proqramda qeyri neft sektorunun və sənayenin inkişafına əsas prioritet sahələrdən biri kimi geniş yer ayrıldığını dedi. Dövlətimizin başçısı proqramın icrasında Azərbaycanda yüksək demografik inkişaf proseslərinin nəzərə alındığını da qeyd etdi. Prezident İlham Əliyev ölkədə orta təbəqənin sosial vəziyyətinin gücləndirilməsi istiqamətində məqsəd yönlü tədbirlərin həyata keçirildiyini bildirdi. Görüşdə Azərbaycanla Dünya Bankı arasında əməkdaşlığının müxtəlif istiqamətlərdə, o cümlədən kənd təsərrüfatı, mədəniyyət və digər sahələrdə genişləndirilməsi ila bağlı məsələlər ətrafında fikir mübadiləsi aparıldı.